MHM test toplusunun trigonometrik funksiyalar bölməsindən test 12-nin bir neçə sualın izahını paylaşmaq istəyirəm. Baxaq birinci sualımıza. Birinci sualımızda yazıb ki, 2 kotangens x minus sinus 2 x bölünsün kosinus kvadratı x. Baxın, bu tənlikdə biz kotangens x minus sinus 2 x'dan aydın məsələdir ki, burada sinus 2 x'ın açılışını biz bilirik. 2 sinus x kosinus x'dir. Və bunun hər ikisinin içərisindən 2 kosinus x'i mötərəzə xaricinə çıxardıram. Diqqətlə baxaq. 2 kosinus x'i. 2 kosinus x'i mötərəzə xaricinə çıxartsam, burada qalacaq 1 böl sinus x minus. Bunun da içərisində bir dənə sinus x qalacaq. Və aşağıda isə kosinus kvadratı x olmalıdır. İxtisarlarımızı aparsaq, kosinus x'in biri gedəcək qalacaq kosinus x. Daha sonra, baxın, qaldı nə burada? 2 Məxrəcdə kosinus x, bu surətdə də qaldı 1 bölünsün sinus x vur, minus sinus x. Biz bunları hər tərəfin sinus x'a vursaq, alınar mı? Bəli, məxrəci sinus x'a vursaq, sinus x kosinus x. Burada isə hər tərəfin vursaq sinus x'a alınır belə bir ifadə, 1 minus sinus kvadratı x. Təbii ki, bunu da sadələşdirsək, bu edəcək 1 minus sinus kvadratı x kosinus kvadratı x. Burada sinus x kosinus x ixtisarlarımıza aparsa, kosinus x'lar gedəcək, qalacaq kosinus bölü sinus və yəni kotangens x. 2 kotangens x cavabımız, baxaq, harada var D variantında. Keçək növbəti suala. Növbəti sualda... Deməli, bircə dəqiqə buna diqqətlə mən baxım. PDF-də tam düşmüyüb. Deməli, növbəti sualımız kosinus 46-dır yazıb. Kosinus 46 dərəcə deyir B-yə bərabər olarsa, kotangens kvadratı 67-ni soruşur. Kotangens kvadratı 67-ni soruşur. Baxın, gəlin kotangens kvadratı 67-nin dərəcəsini aşağı salıq. Dərəcəsini aşağı salsam, kotangensin dərəcə aşağı salma düsturu necə idi? 1, deməli, üstə gəlinsin. Kosinus 2-ni 67-yə vuranda 134 dərəcə bölünsün 1 minus kosinus 134 dərəcə. İndi 134 dərəcə ilə 46 dərəcənin təbii ki, əlaqəsi var. Çünki siz 134 dərəcənin yerinə yaza bilərsiniz ki, kosinus 180 çıxılsın 46. Amma rüb məsələsi ikinci rübə düşdüyü üçün çevirmə düsturunda işarələr tamam əksini dəyişəcək. Yəni, surətdə olacaq 1 minus kosinus 46, məxrəcdə olacaq 1 plus kosinus 46 və biz kosinus 46-nı da bilirik ki, dərəcənin nə ilə işarə ediblər? B hərfi olduğuna görə 1 minus B, 1 plus B deyə bir cavab olacaq. Baxaq, hansı variantda var? Y variantında. Keçək üçüncü sualımıza baxaq. Üçüncü sualı köçürtməyim, elə burada birbaşa yanına yazacağım. Baxın, kotangens alfanı soruşur sizdən. Bəlkə bunu tənasüb şəklində vursam, tənasüb şəklində vursam nə alıram? Baxın, 1 böl sinus alfa çıxı 3, 1 böl sinus alfa plus 3. Vuranda kvadratlar fərqi alınacaq da. 1 böl sinusun kvadratı alfa çıx 9 deyə bir ifadə alınır. Bərabərdir 28-ə. Davam eləyək. 1 bölünsün sinus kvadratı alfamız. Bərabərdir 28-in üstə 9, 37-yə. İndi biz nəyə axtarırıq tapaq buradan? Kotangens alfanı. Biz də bilirik ki, 1 plus kotangens kvadratı alfamız bərabərdir 1 bölünsün sinus kvadratı alfaya. Yəni, siz buradan rahatlıqla kotangens kvadratı alfanı tapa bilərsiniz. Bunun yerinə 37 yazaram. 37 çıx 1, 36. Kvadratı 36-dırsa, deməli, kotangens alfamızın özü plus minus 6-dır. Lakin rüb verib buradakı birinci rübə düşür. Birinci rübdə müsbət olduğu üçün testin doğru cavabı olacaq. D variantı. Baxaq növbəti suala. Növbəti sualda nə verib bizə? Kotangens 34. Baxın, burada kotangens 34 dərəcə var. Gəlin əvvəlcə onu sadələşdirək. Kotangens 34, sinus 34 böl kosinus 34-dür. Biz də onu bu şəkildə yazırıq. Kosinus 34-ü yuxarıda yazıram. Sinus 34-ü məxrəcdə. Sinus 34. Və gerisini yazaq hələ ki. Sinus 44 dərəcə. Sinus 44. Aşağıda da sinus 22. Və sinus 56.
Aydın məsələdir, baxın 56 ilə 34-ün cəmi 90 elədiyi üçün bu sinus 34 sinus 56 kosinus 34 eynidir. Bunlar ixtisar edəcək. Daha sonra sinus 44-ü yaza bilərəmmi ki, 2 sinus 22 kosinus 22 şəklində və məxrəcə isə nə yazaq? Sinus 34 kosinus 22. Təbii ki, burada artıq görünür ixtisar gedəcək. 22-lərimiz getdi. Qaldı nə? Qaldı 2 kosinus 22 kosinus 22 dərəcə bölünsün sinus 34 dərəcə. Və kosinus 22-ni sinusa gətirə bilərmi? Yaza bilərik kosinus 22-ni sinus 68. Çünki 90 çıxır 22 68. Bu da sinus 34. Bəs bunu mən nə elədim? Burada 68 34-ün 2 mislidir. Onu da yazaram. 2 vur 2 sinus 34 kosinus 34. Kosinus 34 dərəcə təbii ki, burada da məxrəcdə də sinus 34 və sinus 34-lərimiz islah gedərsə 4 kosinus 34 deyə bir cavabımız qalar yerdə. Baxaq hansı variantdə var? 4 kosinus 34 cavab D variantında. Keçək baxaq 5-ci suala. 5-ci sualda hasili cəmə çevirmədən gəlin istifadə eləyək. Deməli, sinus alfa. Əslində, bunların hamısının biz dərəcə ölçülərini bilirik. Bir başa da yaza bilərik. Sinus 35, 135 dərəcə nə deməkdir? İkinci rübün bucağıdır. Sinus 45-ə bərabərdir. Yəni, kökdə 2 bölü 2-dir. Bu, rahat bir testi fikrimcə. Sinus 300 dərəcə. 300 dərəcə nə deməkdir? 60 dərəcə deməkdir. Lakin, 4-cü rübün bucağıdır. 4-cü rübdə sinus mənfidir. Sinus 60-da da alır qiyməti kökdə 3 bölü 2. Davam edək. Məxrəcdə isə 315 dərəcə. 315 dərəcəni 360 çıx 45 kimi yaza bilərik. Deməli, baxaq kosinus 315 dərəcəyə. Kosinus 315 dərəcə kosinus 45 deməkdir. 4-cü rübdə də kosinus 45-dən alır. Kökdə 2 böl 2. Minus 210 dərəcə. 210 dərəcə kosinusun sinusun 60 dərəcəsini göstərəcək. 270 çıx 60 kimi yazsa, baxın 270 çıx 60. Rübdə düşəcək 3-cü rübə. 3-cü rübdə kosinus mənfidir. Mənfi olduğu üçün işarə müsbətə çevriləcək burada. Müsbət və sinus 60 dərəcədə nəyə bərabərdir? Təbii ki, kökdə 3 böl 2. Hər tərəfin 2-yə vursaq alınır nə? Yuxarıda alınır kökdə 2 çıx kökdə 3. Aşağıda alınır kökdə 2 plus kökdə 3. Məxrəci irrasionallıqdan azad etsəm əgər nə alınacaq görək? Kök altı 2 minus kök altı 3-ə vursam məxrəci və surəti. Surətimiz deməli məxrəc alınacaq mənfi 1. Surətimiz də alınacaq nə? Mənfi 2 çıxılsın. 2 kök altında 6 plus 3. Bu da eləyəcək 5 çıxılsın. Mənfi 5 daha doğrusu. Mənfi 5, üstəcə 2 kök altı 6. 2 kök altı 6 çıx 5 şəklində də yaza bilərik. Testin doğru cavabı A variantında var. Keçək növbəti suala baxaq. Deməli, növbəti sualımız belə bir 6 nömrəli təlim idi. Bizə nə verib? Deyir ki, x kvadrat köklərindən biri 3-də 2 olarsa. Baxın, biz bunu vietlə də qeydə bilərik. Köklərindən biri deyir 6 olarsa. Və yaxud x-ların yerinə aparıb 3-də 2 də yaza bilərik. Elə də hesablasaq, düz gələcək. Yaxşı, kökünün birinin yerinə 3-də 2 deyirsə, birbaşa aparaq. X-in yerinə 3-də 2 yazsam nə verir bizə? Kökünün yerinə 3-də 2 yazarsaq nəyə bərabər olar? 9-da 4, minus 3-də 2 kosinus alfa və minus 4-də 1 sinus kvadratı alfa. Bu da belə A-dır bunlar. Aha, kosinusları, alfaları A deyə dəyişdirək. A-ya bərabər bu. Kosinusa minus 4-də 1 sinus kvadratı A. Biz də nəyə tapmalıyıq? Kosinus A-nı istəyir buradan. Kvadrata bərabər 0. Gəlin belə edək. Bunun hər tərəfinə kəsirdən azad edə bilərmi? Biz buradan kəsirdən azad etsək, bu eləcək nə? 36-ya vursaq 16. Bu eləcək 24 kosinus A. Deməli, minus 9 sinus kvadratı al. Lakin mən kosinusu tapmaq istədiyimə görə sinus kvadratının əvəzləməsini aparım. 9 vurulsun, həm də hər tərəfin mənfiyə vururam. 9 vurulsun, 1 minus kosinus kvadratı A yazıram. Və 20 çıxıs, üstə gəlsin 24 kosinus A yazıram. Çıxılsın isə 16 bərabər 0. Tənliyi sadələşdirək biraz. Mənfi 9 kosinus A kvadratı A.
A deməli 24 kosinus A və mən 9 çıx 16 mənfi 7 bu da. Mənfiyə də vurub tənliyi həll eləsək, təbii ki, bunun kökünü tapmalıyıq. Kökü diskriminantı edəcək deməyinə qədər. Burada 24'ün kvadratı 576 çıxılsın. 36 vur 7 edəcək de. Bu da 252'dir. 252 çıxanda diskriminantı 324 edir. Elə bir başa yazaq. Şifayı hesablayanda 324 çıxır. Səhv etmirəmsə 324. Mənfi 24 plus minus 18 bölünsün. Mənfi 18. Kökünün biri çıxacaq deməli. Mənfi 42 bölünsün. 18 çıxır. Bu da hardasa 42 bölünsün 18. Bu ödəməyəcək. Nədən ödəməyəcək? Kosinus A mənfi 1 ilə 1 aralıqlaşa bilməz. İkinci kökü nə çıxır? İkinci kökü isə müsbət 3'te 1 çıxır. Bəli, o zaman kosinus A'mız nəyə bərabərdir? Müsbət 3'te 1'e. Hansı variantda var kosinus A 3'te 1 cavabı? Y variantında var. Keçək baxaq 7-ci suala. 7-ci sualda bizdən verib deməli toplama düsturu. 2'de 1. Açılışını yazsam sinüs alfa kosinüs beta. Minus sinüs beta kosinüs alfa. Kosinüs alfa. Çıxısı bərabərdir. Mənfi sinüs beta kosinüs alfa. Baxın, burada sadece bir tərəfə keçməklə bunu rahatlıqla həll etmək olar. Şifahi da bunu yaza bilərik. Baxın, bu mənfi sinüs beta kosinüs alfadır. Bunu vurub atsanız mənfi 2'de 1 eləyəcək. Yəni belə bir ifadə alınacaq. Keçirsəniz hamısını bir tərəfə. Şifahi də yazıram. Sinus alfa kosinus beta. Üstəgəl olacaq. Üstəgəl. 2'de 1 sinus beta kosinus alfa. Və hər tərəfini 2'de 1'e bölsə, görərik ki, bu nəyin açılışıdır? Sinusun cəm düsturunun. Sinus alfa plus beta'nın açılışıdır. Və bu bərabər sıfıra. O zaman alfa plus beta'mız nəyə bərabərdir? Sinus sıfır tənliyinin həlli pi kadır da. O zaman sinüs alfa plus beta pi kare. Alfa plus beta'nın en kiçiği müsbət tam qiymətini istəyir. K'nın yerine tabii ki 1 yazanda pi'ye beraber olur. Deməli en kiçiği müsbət tam qiyməti B variantı olacaq. Baxırıq növbəti suala. 8-ci suala. 8-ci sualda bizə verib deməli kosinus 30 məxrəc. Kosinusun açılışı da sinusun 2 qat arqumentidir əslində. Gəlin görək daha başqa yolla necə edə bilərik. Aha, belə eləyək. Kosinus 30 dərəcədə kök altı 3 alır. Bu da verir sinus 20. Amma burada bir 2'de 1 olmalıdır. Baxın, bunu belə yazaq da bir başa yazmayaq. Mən kök altı 30'da 3 bölü 2'nin ikisini bir başa keçirdim. Bu kök altı 3 bölü 2'dir. Burada da sinus 10 kosinus 10'dur. Yəni buradan alındı o nəticə. 1 bölünsün kosinus 20 dərəcə. Bunu mən 2'ni məxrəcə verəndə artıq 2'ni məxrəcində alınır biraz önce yazdığım ifadə. Yəni kök altı 3 bölünsün sinus 20 deyə ifadə alınır. 1 minus kosinus 20. Bəs bu nəyə bərabər olacaq? Bu da bərabər olacaq. Bunlara ortaq məxrəc tapsam əgər. Ortaq məxrəc eləyəcək nə? Sinus 20, kosinus 20. Kosinus 20 dərəcə. Kök altı 3, kosinus 20. Minus sinus 20. Təbii ki, yuxarıda köməkçi bucaq daxil etmə qaydasını tətbiq eləsəm əgər. Baxın, kök altında 3 böl, kök altında 3 ilə 1-in əms kvadratı 1, 4 eləyir. 2 çıxacaq da kök. Hər tərəfin 2'ye vurup 2'ye bölsem, bakın 2'ye vurup daha doğrusu 2'de 1'e vurup 2'ye bölsek de burada bu şekilde artık 2'ler gidecek. Yani mötərizənin içerisinde kalacak ne? Köşkde 3 bölü 2 kosinus 20 derece minus 2'de 1 sinus 20 derece ve o bize hansı düsturu verecek? Bize kosinusun elə düsturunu verir. Kök altı 3 bölü 2'nin yerine 30 derece yazsam 2'de 1'in de yerine sinüs 30 derece yazsam, onda verir bize düsturum. Sinüs 20, kosinüs 20'ni de saxlayıram. Deməli, yuxarıda ne alındı? Yuxarıda alındı 2 kosinüs 30 ile 20'nin cəmi 50 derece. Baxın, bu kök altı 3 bölü 2'nin yerine kosinüs 30 derece yazıram. Bunun da yerine sinüs 30 derece yazıram. Ve alınır kosinusun toplama düsturum.
Silə bunları. Devam edelim. Deməli bu eləcək kosinus 50. Məxrəcdə də yazıram 2'de 1 sinus 40. Təbii ki kosinus 40 50 ilə sinus 40 gedəcək və cavabımız 4 olacaq. 4 hansı variantda var? B variantında. Bunları siləyik digər slayda baxaq. Baxaq 9-cu suala. Deməli 9-da 1 plus kosinus 20 dərəcə verib surətdə. Məxrəcdə kosinus 50 kosinus 40-dır. Gəlin belə edək bunu hasili cəmə çevirək. Bu da çətin sual. Olmayacaq elə bilirəm. Kosinus alfa plus beta kosinus 90 eləyəcək. 50-dən də 40-ı çıxanda kosinus 10 dərəcə eləyəcək. Yaxşı, bunu da bərabərdir yazdıq. Deməli, 1 plus kosinus 20 dərəcə nəyin açılışıdır? Bax, 2 kosinusun kvadratı 10 dərəcənin açılışıdır. Bəs məxrəcdə kosinus 90-da 0 alır. 2-də 1 kosinus 10-da məxrəcdə qalır. Kosinus 10-un 1-i gedəcək ixtisar. Qalacaq 4 kosinus 10 deyə bir cavab. Hansı variantda var? C variantında. Baxaq 10-cu suala. 10-cu sualımızda isə sinus bu da rahat sualdır. Yuxarı eləyəcək deməli sinusun 60 dərəcəsi. Tangensin 135 dərəcəsi də məxrəcdə. Yəni cavab kök altı 3 bölü 2 alınır. Bu da mənfiyə böləndə, mənfi 1-ə böləndə kök altı 3 bölü 2. Bu da çox bəsit sual idi. Aha, keçək növbəti 11-ci suala. 11-ci sualda isə kosinus 2 alfamızı verib bizə nə? Kosinus 2 alfa 1 minus kotangens kvadratı alfa. Əslində, kotangensin yerini açılışını da yaza bilərik. Və yaxud belə deyək. Kotangens 1 minus kosinus 2 alfa qalsın olduğu kimi. 1 minus kotangens kvadratı alfanı biz sadələşdirsək, nə alarıq? Deməli, kosinus kvadratı mənfi kosinus 2 alfa alarıq sadələşdirsək. Surət məxrəcdə də sinus kvadratı alfa alarıq. Çünki kotangens sinusunu necə sadələşdirməkdən danışıram. Bu kosinus 2 alfalar getdi, mənfi sinus kvadratı alfa qaldı. Burada 1 minus kotangens kvadrat alfa 1 qalsın. Kotangens kvadrat alfa sadəcə yerinə kosinus kvadrat alfa böl sinus kvadrat alfa yazın. Bunu şifahi edə bilərsiniz. Ortaq nəticə gətirəndə artıq bu alınacaq. Keçək növbəti suala. Deməli, bizdən verib 12-ci sualda tangens kvadratı 3 pi bölünsün. Minus alfa bölü 2 bərabərdir 3-ə. Baxın, burada necə eləyə bilərik? Əvvəlcənin tangensin dərəcəsini aşağı salaq, görək bu yolla rahat yazıla bilərmi? 1 minus kosinus dərəcəni aşağı salsaq 3 pi böl, deməli 4 minus alfa. Məxrəcdə də olacaq 1 plus kosinus 3 pi böl 4 minus alfa. Bərabərdir 3-ə. Baxın, biz buradan kosinus 3 pi böl 4 alfa, minus alfanı tapa bilərik. Daha sonra ondan istifadə edib 2 alfanı hesablaya bilərik. Necə? Tutaq ki, buna bir t dedim. Baxın, 1 minus kosinus 3 pi böl 4-də bir t hərfi kimi baxsaq. 1 minus t bölünsün, 1 plus t-mizin cavabı 3-dür. Buradan biz t-ni tənli ilə tapaq. 3 plus 3 t bərabərdir 1 minus t-yə və 4 t bərabərdir mənfi 2 t, mənfi 2 də 1-dir. Yəni, kosinus 3 pi böl 4-ün cavabı 3 pi böl 4 minus alfanın cavabı 2 də 1, mənfi 2 də 1-dir. Yazıram, kosinus 3 pi böl 4 minus alfanın cavabı eləyər mənfi 2 də 1. Amma bizə nə lazımdır? Sinus. Bunu kvadrata yüksətsək hər tərəfin. Kosinus kvadratı 3 pi böl 2, 3 pi böl 4 minus alfa bərabərdir 4 də 1-ə. Bizə də lazımdır sinus 2 alfanı tapmaq. Sinus 2 alfanı tapmaq istəyir isə bunun dərəcəsini aşağı salaq artıq tapılacaq. 1 plus kosinus dərəcəsini aşağı salanda 3 pi böl 2 pi minus 2 alfa olur. Və məxrəcdə də 2 bərabər 4 də 1-ə. Buradan da kosinus 3 pi böl 2 minus alfa minus 2 alfa bərabər olacaq. 2 də 1 çıx 1 olacaq. 1, bəli 4 də 1-i buranda 2, 2 də 1. 2 də 1-dən də 1-in çıxanda mənfi 2 də 1. Amma 3 pi böl 2 minus alfa 270 minus alfa da minus daha doğrusu 2 alfa. Ad dəyişəcək 3-cü rübə düşür. Adı da dəyişəcək sinus 2 alfa olacaq. 3-cü rübdə sinusun işarəsi mənfi olduğu üçün hər iki tərəfdən olacaq mənfi sinus 2 alfa bərabərdir mənfi 2 də 1 və nəhayət ki sinus alfa 2 alfamız da 2 də 1. Bu videoda bura qədər izahlarımız.
Diğer videoda ise geri kalan izahlar paylaşılacak. İzlediğiniz için teşekkürler.